Biz hərbi xərclərimizi keçən il təsbit etmişdik. Bu ilin büdcəsi təsdiq olmanda və hesab edirdik ki, bu kifayətdir. Ancaq sonra, bax dediyim məsələlərə görə və digər məsələlərə görə, demədiyim burada məsələlərə görə biz hesab edirik ki, xərbi xərcləri artırmaq lazımdır. Və bu artım məhz yüksək texnoloji imkanlara olan silahların alınmasına xərclənəcək. Bunu da mən demək istəyirəm. Yeni imzalanmış kontraktlar, çünki biz görürük ki, buna ehtiyac var və ən müasir hərbi texnika və silahların alınması üçün bu il dürüstləşmə zamanı hərbi xərclərimiz artdı. Və nə qədər lazımsa, o qədər də artıracağıq. Çünki biz müharibə nədir, yaxşı bilirik. İşğal nədir, əfsuslar olsun ki, yaxşı bilirik. Və təhlükə nədir, onu da yaxşı bilirik. Və hər an hazır olmalıyıq ki, öz hüququmuzu istənilən yolla təmin edək.